Bakının Nərmanov rayonunda azyaşlılığa qarşı qeyri-etik hərəkətlər etməkdə şübhəli bilinən şəxs polis əməkdaşlarının keçirdiyi tədbirlərlə müəyyən edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, əvvəllər Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə məhkum olunan 42 yaşlı Elşən Mirzəcanov saxlanılaraq cinayət məsuliyyətinə cəlb edilib. Hazırda araşdırmalar davam etdirilir. Gedədəki məlum hadisə ilə bağlı görüntülər sosial şəbəkələrdə yayılıb. Görüntülərdən aydın olur ki, orta yaşlı bir kişi dərsdən evə qayıdan məktəbli qıza yaxınlaşaraq onu naməlum istiqamətdə aparmaq istəyib. Lakin azyaşlı qız onun əlindən qaçaq yaxınlıqdakı mağazaya daxil olub. Həmin şəxs ərazini tərk etdikdən sonra məktəbli yoluna davam edib.